28 fevral 2020-ci il Azərbaycanda ilk koronavirus infeksiyasına yoluxma faktı qeyd alındı. Əvvəl-əvvəl bir çoxlarımız inanmasaq da bir il ərzində virus özünü hər tərəfli sübut etdi. Bir il bundan öncə dünya ölkələri kimi Azərbaycan da təhlükənin miqyasını anlayaraq qabaqlayıcı tədbirləri daha da gücləndirdi. Buna qədər isə Prezident İlham Əliyevin tapşırığı ilə Nazirlər Kabineti yanında müşavirə artıq keçirilmişdi. İlk yoluxma faktı İrandan Azərbaycana daxil olan şəxsdə qeyd alındığından dövlət sərhəd keçid məntəqələri nəzarətə götürüldü. Qısa müddətdə yaradılan Nazirlər Kabineti yanında operativ qərargahın işə başlamasından sonra qərargaha cəlb olunan adiyyatı qurumların rəsmləri müntəzəm olaraq briefing keçirir, əhalini diqqətli olmağa çağırırdı. Qəbul edilmiş qərarların icrasına cavabdeh orqanlar gücləndirilmiş iş rejiminə keçdi. Ən ağır yük isə səhiyyə işçilərinin üzərində idi. İnsanlara göstərilən tibbi xidmətin keyfiyyətini yüksəltmək məqsədi ilə Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva işlərə şəxsən nəzarət etdilər. Qısa müddətdə tikilən modul tipli xəstəxanalar pandemiyadan maksimum az zərərlə çıxmağımıza təkan vermiş oldu. Pandemiya bütün dünya ölkələrində olduğu kimi Azərbaycanda da statistik göstəricilərin yüksəlməsi ilə müşahidə olundu. Artıq digər pandemiya xəstəxanaları qurulmağa başladı və bu pandemiya xəstəxanaları qurulmağa başlayarkən qabaqlayıcı və strateji addımlar ölkə rəhbəri Cənab Prezident İlham Əliyev tərəfindən strateji addımların atılmasını biz müşahidə edirik. Bu addımlar nədən ibarət idi? Modul xəstəxanaların qurulmasına start verilməsi, səhiyyə sistemində həm kadr baxımından, həm də səhiyyə strukturlarının bu sahəyə daha çox cəlb olunması və müvafiq yataq sayılarının artırılması. Bu zaman müəyyən bir suallar meydana gəlirdi ki, həqiqətən də yoluxmanın həm sayı, həm də xəstəliyin gedişini digər ölkələrlə müqayisə etsək, Azərbaycanda daha az, daha idarə olma səviyyədə gedirdi bu proses. O zaman suallar meydana çıxırdı ki, bu qədər xəstəxanaların modernizasiya olunması, modul tipli xəstəxanaların qurulmasına ehtiyac olacaq mıdır, var mıdır? Ancaq sonraki proseslər onu göstərdi ki, ölkə rəhbərliyinin atdığı addımlar nə dərəcədə düzgün və nə dərəcədə də strateji addımlar. Koronavirusun peyvəndinin hələ sınaq mərhələdə olduğu zamanlar Azərbaycan bu mövzunu da diqqətdə saxladı. Üçüncü sınaq mərhələsindən uğurla çıxmış CoronaVac vaksini qısa müddət ərzində ölkəyə gətirildi. Bu ilin yanvarın 8-dən etibarən isə ilk olaraq risk qrupuna daxil olan tibbi işçilərinin, daha sonra 60 və 50 yaşdan yuxarı şəxslərin vaksinasiyasına başlanıldı. Hazırda Azərbaycanda 273.198 nəfər vaksinasiya olunub. Azərbaycan Cənubi Qafqaz həm lider ölkəsi kimi, həm də öz əhalisinin sağlamlığını ön planında tutmuş bir sosial dövlət kimi vaksinasiya prosesini sürətlə həyata keçirməyə başladı. Və biz həm ilk, dediyimiz kimi, Cənubi Qafqazda ilk ölkə kimi, o cümlədən də digər ölkələr arasında qabaqcıl ölkə kimi bu prosesi həyata keçirməyə başladıq. Və bununla yanaşı, amma vaksinasiya ilə yanaşı biz qoruma tədbirlərində də çox həm insanlarımızın maarifləndirilməsində mühüm adımları atmışıq, o cümlədən də insanlarımızın bu işə yanaşmasında çox böyük irəliləyişin şahidi. Daha nə qədər davam edəcəyi sual altında olan pandemiya özü ilə davranış qaydalarını da gətirdi. 2.530.723 nəfərin ölümünə səbəb olan virusun göstərdiyi bir illik performans hələ uzun illər yaddaşımızdan pozulmayacaq.